Salam, xoş gördük. Bu günləri yenə bir sual, bir cavab. Miqə düşmə ehtimalı böyük olan bir suala baxacağıq. Deməli, bizdən doğru variantları istəyir. Biz doğru sıraları müəyyən eləməliyik. Baxırıq birinci suala. Birinci sualda bizə deyir ki, Qarabağ İqtisadi rayonunun 2 rayonu Kürd çayına, 1 rayonu Araz çayına çıxır. Bu sual cavabı doğru cavabdır. Çünki biz bildik ki, Bərdə və Ağcabədi rayonları Kürd çayına çıxır. Aşağıdan Araz çayına isə buradan Füzuli rayona çıxır. Deməli, bu doğru cavab. Kür, Sumqayıt çay və Ordubad çayları bir tektonik zonadan axır. Bu da doğru cavabdır. Çünki Kürd çayı Kürd tektonik çökməsindən axır yalnız. Sumqayıt çay Böyük Qafqaz tektonik qalxmasından axır. Ordubad çay isə Kiçik Qafqaz tektonik zonasından keçir. Niyə? Çünki Ordubad çay Naxçıvanda dağlıq ərazidən başladı və Ordubad düzündən gəlir, Araz çayına tökülür. Biz də deyəndə deyirik ki, Gülüstan yayıcı Ordubad düzləri Kiçik Qafqaz tektonik qalxmasına aiddir. Bu da doğrudur. Üçüncü sual. Birləşmiş Ərəb Əmirliyi, Oman, Yəmən ölkələri iki işıqlanma quşağında yerləşir. Söhbət burada tropik xəttin kəsməsindən gedir, çünki qütb dairəsinə yaxın deyil. Birləşmiş Ərəb Əmirliyi, bəli, Oman, bəli, amma Yəməni tropik xətti kəsmədiyinə görə iki işıqlanma quşağında yerləşmir. Tampico, Santos və Tubaran limanları Roman dil qrupuna aid olan ölkə və ya ölkələrin ərazisindədir. Tampico Meksikadadır, Santos və Tubaran isə Braziliyadadır. Doğrudan da Meksika və Braziliya Roman dil qrupuna aiddir. Bu da doğrudur. Şəki rayonu iki ölkə ilə sərhəddə yerləşir. Biz bilirik ki, Şəki-Zaqatala İqtisadi Coğrafi rayonunda Balakən, Zaqatala, Qax rayonları həm Gürcüstan, həm Rusiya ilə sərhəddədir. Şəki rayonu isə Balakən, Zaqatala, Qax həm Gürcüstan, həm Rusiya ilə. Şəkidir, Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ. Şəki, Oğuz, Qəbələ yalnız Rusiya ilə sərhəddədir. Bu da getdi. Deməli, bu səhv variantdır. Ölkəmizdə 22 iyun tarixindən sonra gündüzlər uzanmağa başlayır. 22 iyunda biz bilirik ki, Günəş şimal tropikində zenitdə olur. 22 iyuna qədər bizə gəlir. Yəni, bu da 40 dərəcə şimal eləyicə 22 iyuna qədər bizə yaxınlaşdığına görə bizdə gündüzlər uzanmağa başlayır. 22 iyundan etibarən Günəş cənuba doğru, cənub istiqamətdə hərəkət etdiyinə görə 40 dərəcə şimal elliyində artıq şimal yarımkürəsində ümumiyyətlə artıq gündüzlər qısalmağa başlayır. Bir də gələcək ekvator, gələcək 23.5 cənub elliyinə qədər, yəni 22 dekabr tarixinə qədər şimal yarımkürəsində gündüzlər qısalacaq. 22 dekabr tarixində şimal yarımkürəsində ən qısa gündüz olacaq. Təkrar 22 dekabr tarixindən üzü şimal istiqamətdə gəldiyinə görə gündüzlər uzanmağa başlayacaq. Deməli, bu cavab da səhvdir. Doğru cavabımız olur 1, 2, 4. Cavab D variantı.